Salam aleykum. Hardayam? Hökməli məktəbinin bağçasının düz yanındayam. Düz məktəbin yanındayam. Məktəbə nə qədər məsafədir? Burdan 20-30 metr. Qiyməti də normaldır. Mərkəzi kanalizasiya var, qaz var, işıq var, su var, hər şey var. Deyin evdən tanış olun. Bura həyətidir. Buradan gəldi, bax, padval da var. Padvalına da rahat girmək olur. Yəni, artıq şeyiz olsa, qoya bilərsiniz də padvalı. Qoşa daşdır, harisə 8 daş kürsüsü var. Bu mətbəxtidir bura. Burada tamam sanuzəlidir. O da tam təmirdir. Burada gəldi bir dənə zalı var. Qiyməti də normaldır, 33 min manatadır. Məktəbə, bağçaya yaxın olduğu üçün marşrutda da 156 ərzəmi işləyir. Buradan Xodisən binalarına gedən yollardır. 155 də avtovağzalı işləyir. Bir dənə də burada yataq otağıdır. Yəni, hər yanı qoşadaşdır. Ayqı saxlın yoluna qoyaq, kamunalları var, sayğacılar da var. Pencələrin şutkasına kimi hər şey var. Ayqı saxlın yoluna qoyaq, sağ olun.